Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Aqil Məmmədov yeni xidməti avtomobil alır. Söhbət Mercedes-Benz S350 markalı maşından gedir. Bununla bağlı icra hakimiyyəti açıq tender elan edib. Sözü gedən tenderin şərtləri rəsmi qəzetlərin birinin internet versiyasında yayımlanıb. Əlaqələndirilən şəxs kimi icra hakimiyyətinin sektor müdiri, baş mühasib Zamanov Kazımın adı qeyd olunub. Qeyd edək ki, 2013-cü ilin martından Kəlbəcərin icra başçısı olan Aqil Məmmədovun istədiyi Mercedes-Benz S350 markalı avtomobilin satış qiyməti 250 min manat civarındadır.